Arasında kazandığımız galibenin kazanmasının amillerinden danışanda cevap çok kısadır. Vatan muharebesinde kazandığımız galibe halkımızın birliğinin hemrehliğinin galibesidir. Bu galibe devletimizin iktisadi gücünün galibesidir. Bu galibe reşavetli Azerbaycan ordusunun esker ve zabitlerinin fedakarlığının, kahramanlığının, şücaatinin, mertliğinin, yiğitliğinin galibesidir. Vatan muharebesinde kazandığımız galibe Ulu Önder Heydar Aliyev'in Azerbaycançılık mefkuresinin galibesidir. Bu galibede ham Azerbaycanlıydı, ham Qarabağlıydı, ham Azerbaycan vatandaşıydı. Eğer uçlar verikte 47 nefer tehci olayında geyikette olan şehit varsa, eğer bu sarda 53 nefer şehit varsa, eğer kalkta diğer bölgelerimizde Lezbi'de, Tavuş'ta, Kürt'te, Afar'da, Zahor'da, Rus'ta, Tatar'da, Azerbaycan Türk'te her biri kanamaklıydı. Ve bu kelebe her şeyden önce elbette devletimizin başçısının gerçiyetinin, serkerde meharetinin, hücum diplomatiyasının ve temiz yumruğunun galibesiydi. Temiz yumruğu yine de yerindeydi. Ezmenin verdiği diye beslemedim ki bu ordu hem de ordu bu galibe ordu ile halkı halkla ordunun galibesiydi. Şimdi onların temsilcilerini bizim örnekli icra başımızı ve müdafiye nazirliğinin müdahale reisi akrep göçlerinin vatan muharebesinin iştirakçısının örnekli generalımız Ekim Hanım Oruzoğlu biri de davetiyle burada açacak. Alışlarım zaten. Ben bir etkileşim ki belki mermerde siz Cenab-ı Başkanı, hukuk mahallesi organlarını, bizim kulaklarınızı salamlayasınız bir sahibi gibi. Sonra siz mermer, siz mermerde iş başlarınızda öz güreş sözleri söyleyeceğiz. Buyurun. Çok sağ ol. Hürmetli azizlerim, hürmetli konaklar, aziz valideynler, şehit analar, şehit valideynler, şehit kardeşler, aziz kursant babalarımız, asker babalarımız. Hemşe olduğu kimi Abdullah Mellim bu günlerde şehitlerimize her sorumlu şükredir, yüksek seyir teşkil edeyim. Ama buna göre çok minnettarım. Bu günleri burada bu galibe bayramı kesilmeye sizin evlatlara borçluyum. Onların karşısında baş eğerek bizim gazilerimize borçluyum. Sağ olun ki böyle evlatlar dünyaya getirmiş. Hansı ki gözlerin kırpmadan dövüşe atıldılar, canlarını feda edildiler, bu galibelerimize yaşattılar. Bu günleri her birimiz hoşbaktik. Bugün Ulu Önder Heydar Aliyev, bizim valideynlerimiz, hansı ki Qarabağ hasretiyle yaşayırlar. Bu günleri bizim şehitlerimiz, bilmem bilen kullarının ruhları şaddır. Bugün Qarabağımız azaddır. Bir daha bu qələbəyə görə əmək istəyən herkəsə, başta şehitlerimiz, qazilərimiz, onları yetiştirən valideynler, təşəkkürümü bildirən onların karşısında baş əyirəm. Hörmətli tədbir iştirakçılar, mən ilk öncə istəyirəm sizin icazınızla bu qələbədə, bu zəfərdə bizim belə gürültülü alqışlarla qeyd etdiyimiz gündə bu qələbəni bizə yaşadan böyük pay sahibi olan şəhidlərimizin ruhuna və onların valideynlərinin sağlığına bir alqışlayaq sizlərə.
Zafer, bu qələbənin qurucusu, bu qələbənin yaradıcısı, Müzəffər ordumuzun Ali Baş Komandanı və onun xanımı, birinci vitse prezidentimiz Mehriban xanım Əliyevanı alqışlayaq. Bizim gənclərimiz, gənc əskərlərimiz burada, zabitlərimiz iştirak edirlər. Biz bu dövrü yaşamışıq. 1941-45-ci illərdə müharibədə əsas qalibiyyətin biri də ideologiyanın hesabına oldu. Bugün bu ideologiyanın doğrudan da yüksək səviyyədə Azərbaycan efirindən, Azərbaycanın hər meydanından bizlərə çatdıran Abdullah müəllimi və Bəkir müəllimi alqışlayaq. Müharibə başlayandan biz elə siz düzgün edirəliyiz ki, xalq olaraq hamımız bir yerdə bu yola çıxdıq. Bu xalqın birliyi gətirib sonucu qələbəyə çıxartdı. Və bu birlik bu gün başlamadı. Bu birlik Ulu Öndər Heydər Əliyev hakimiyyətə ikinci dəfə qayıdışından sonra başladı. Və uzun bir yol İlham Əliyevin hakimiyyəti dövrü və bizim üçün ilk qələbə müjdəsi verən dövr 2016-cı il aprel hadisələrini xatırlayıram. 2016-cı ilin aprel hadisələrindən sonra, o qələbədən, o zəfərdən sonra Azərbaycanda hədsiz çox böyük bir coşku var. Mən bugün bura gələndə gözümün önündən o günlər keçdi. 2016-cı il aprel ayının 10-da Cəlləbat rayonunda, onda mən Cənab Prezidentin sərəncanı ilə Cəlləbatda icra başçısı işləyirdi. Biz möhtəşəm bir tədbir keçirdik Heydər Əliyev mərkəzinin önündə. Abdullah müəllim yenə də bugünkündən də artıq o dövrdə coşmuşdu o səhnədə. Sözün əsl mənasında Azərbaycanın hansı tərəfinə baxırdısa hamı kişidir, qadınlı, balacalı böyünü durmuşdu ayaqda ki, biz gedirik müharibəyə. Və Ali Baş Komandanımızın gözəl bir kəlamı hamımızın yadında xatırlayırıq və xatırlamalıyıq həmişə. Mən hər şeyi nə zaman, nə vaxt, harada etmək lazımdır, hamıdan yaxşı edirəm. Və sözün əsl mənasında Abdullah müəllim də deyəcək, xatırlayacaq da. Rayondan böyüklü, kiçikli, Respublikanın ən böyük rayonlarından biridir, 200 minə, 200 minə yuxarı əhalisi var. Bəlkə də o tədbirdə 10 minlərlə adam iştirak edirmi. Yəni, onda da Azərbaycanındakı bütün və biridir. Bir nəfər Cəlləbat rayonunun Məlik Qasımlı kəndindən tamamilə belə əyilmiş bir kişi çəliyin yerə döyə bilir, ya da deyir, tatırırsınız onu. Söz istədir. Bəzi adamlar ona biraz İstezi ilə baxdılar ki, həmdurlu adamda bir kişidir, bu günəcə yadırladır. Bu kişi nə istəyir olacaq kişidir?